Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir mənzilimiz çıxıb satışa. Mənzil Xırdalan şəhərində yerləşir. Xırdalan şəhərində gözəl bir yerdədir. Qazlı, qıpçalı bir binadayıq. 6 mərtəbəli binanın 2-ci mərtəbəsindədir. Ümumi sahəsi 60 kvadratdır. Orijinal 2 otaqlı bir mənzildir. Burada belə bir santar qovşağı var. Burada belə bir yataq otağı var. Burada belə bir mətbəxi var. Burada isə belə bir geniş qonaq otağı var. Qonaq otağından balkona çıxış da var. Burada isə belə bir balkonu var. Bu evin qiyməti 53 min manata satışa çıxıbdır. 60 kvadratlıq mənzildir, 53 min manata. Kanalımıza abunə olmağı unutmayın. Mülkünüzün satılmasında yardımcı ola bilərik. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Bugünə bu qədər. Sağ olun.